Tamaşaçıları və dinləyiciləri, hörmətli münsiflər heyəti yorumadan, intizarda saxlamadan qeyd edəcək ki, hazırda qarşınızda çıxış edəcək Türkiyə Məlikova. Bir daha xoş gördük. Axşamınız xeyir olsun. Bugün Zabul Səgihif edəcəm. Səhnəyə buyurun. Uğurlar sizə. Sure.
Türkay Məlikova'nın ifasına. Arif Məlim, ilk olarak sizin qiymətləndirmənizi işidək. Türkay kızım, sağ ol. Bu bir bel oxuyanlar var ve həsrət yok zil pərdələrə. Gözlüyür ki, ürəyinə vaxt olacaq. Sən bugün yaxşı oxudun, mənim çok hoşuma geldi. Ve o təsnifi de çok güzel oxudun, çok çetin bir təsnif idi. Öhdəsindən geldi, yaxşı oxudun. Ayağını da yaxşı verdin. Ve ben bugün sənə 10 verəcəm. Teşekkür ederim. Axa müəllim, buyurun. Türkay müsabiqə başlayanı bu günləri mənim xoşuma gəldi, yaxşı oldu. Artıq hiss olunur ki müsabiqənin axırına yaxın məsuliyyət hiss edirsiniz. O təsrifi oxunur en başdan. Allah rahmet eylesin İslam'ı. İslam'ın zayıfını öyle güzel okuyayım ki çok oldu o zaman. Allah ona rahmet eylesin. Çok güzel okuyayım. Şimdi düzdür biz senden ustad infası gözlemiyoruz ama sen de özün kim okudun. O ki kaldı. Səngahın, zabırlı. Mən muyeni gözlerdim ki, çok infacılar muyeni bəsləngar kimi oxuyur. Yaxşılık sən muyeni az oxudun, toxunmadın bəsləngara. Çünkü muyen tamam başka bir şeydir. Bəsləngar tamam başka. Çok vaxt karıştırırlar. Ombre yani malen hesardı, malen muhalifdi. Bunlar da hamısı yaxşı. Mən de çok danışmıram ama bugünkü infama o verir. Teşekkür ederim. Sekime Hanım, buyurun. Türkiye'nin son çıkışlarını nezere alsa bugün doğrudan da uğurlu çıxış elədim. En azından büyük bir zähmet ortaya koydum. Bugünkü əziyyətim görsendi ki, zähmet çekmişsin, əziyyət çekmişsin, hazırlaşmışsan, güzel bir təsniflə başladım. Çetin təsnifdir. Elbette ki, onu bir az müddətdə onu öğrenmeye, sözleri əzbərləməyi çok yaxşıydı. Yani ben tekrar eləmək istəmirəm ustadlarımızın sözlerini. Bir dənə tövsiyem var. O zil zabulda en azı iki beyt oxu sonra tara yol ver. Bir ağız oxudun ya deyəm. En azı heç olmasa bir iki beyt, üç beyt oxu sonra tara yol ver girən. O sən ifavı daha da gözəl eləyər. Ve ben istəmirəm doğrudan da bugün sənin bax belə zəhmət sevərliyim mənim xoşuma gəldi. On bak. Teşekkür ederim. Ramiz Müəllim, buyurun. 10 bal. Serdar Müəllim. Çoxdan sana böyle uğurlu ifa ve eşitmedik Türkiye. Çok sağ ol. Öz de doğrudan çok çetin bir təsnifle başladım. Hele o təsnifin özü de ayrıca bir sağ ola layıqdır. Ancak o sözleri herden anlamırdık. Ben inanırım ki bu güzel təsnif sənin repertuarında çok kalacak. Ona göre onu bir kadar da təmizde həmişe kalsın. Ve bir şey de sənə tövsiyə ederdim ki bu muğamlarda şöbədən şöbəyə keçdikcə əhval değişməlidir. Ona göre sesin özünde de gəzəlin özündən çıxan müəyyən bir psixoloji anları da ses özündə də əks etdirməlidir. Sesin özündə də bir balaca değişiklik olmalıdır ki biz aparasan, biz də bilək ki təzə bir əhvalat baş verir, təzə bir nal. Ona görə indi əlbəttə çox cavansa bunları nəzərə al. Bugün 10. Təşəkkür edirik. Mənsur müəllim, buyurun.
10 balla qiymətləndirdi. Ebu Melim, buyurun. Mən söz vermişdim ki, irad tutmayacağım, ama bu söz deməsəm olmaz. Əvvəla Allah rəhmət eləsin, Əhsən Dadaşova. Özü qəni-qəni. Bu onun kompozisiyasıdır. Burada üç dəfə ritim dəyişilir. Özü də hiss olunur ki, sözə yazılmıb bu musiqi. Bu musiqi musiqi üçün yazılıb. Ona görə də sözlər musiqiyə girmirdi. Orada vəhdət tapa bilmirdi sözlər. Əgər heç olmasa bir hissəsini oxusaydı, sonra başlayıbsa ya oxusaydı, yenə də yorulmazdı, onunla razı olardı. Əvvəl özünü də yordu, bizi də yordu, sonra bir də indi Allah rəhmət etsin İslam oxuyub, özü bilər, qaldı. Bunu mən həmişə gecə gündüz bunu verəndə Əhsənə həmişə rəhmət oxuyuram. Özü də indi belə tarçanların ürəyinə dəyməsin. İkinci Əhsən, mən inanmıram ki, bir də Azərbaycana gəlsin. Olmayacaq, mümkün deyil. Onunla mən 5 il yoldaş olmuşam, 5 il. 5 il toya gelmişəm oyuna. Mən ondan çalmaqlar görmüşəm, Allah hand olsun. Hələ indi də yadıma düşəndə deyirəm ki, nə yaxşı mən xoşbəxt adamam ki, bu adamla mən dost olmuşam. Hətta soruşurlar ondan ki, Əliş sənə nə qədər pul verir? Deyir, mən bilmirəm. Mən çalıram, pul özü gəlir, girir cimmə. Allah hand olsun. Belədir. Ona görə də bu repertuarı yaxşı seçməmsən, sözlər də 20-dir. Həm də ki, Vahidi də açıq oxumadım. Vahidi, heç bir söz, mən Vahidi əzbər bilirəm. Amma heç nə başa düşə bilmədim. Mən 9 verəcəm. Təşəkkür edirik. Nadir müəllim 9 balla qiymətləndirdi. Ümumilikdə 78 balla qiymətləndirildi Türkay Məlikova bugünkü ifasına görə.